Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmrinə əsasən Şəhmir Uluxanov Cəlilabad rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin rəisi vəzifəsinə təyin edilib. Bu vəzifəyə qədər Mayor Şəhmir Uluxanov Şəki rayonunun dövlət yol polisi idarəsinin rəisi vəzifəsində çalışıb. 2023-cü ilin may ayından etibarən Mayor Şəhmir Uluxanov sərəncama götürülüb. Xatırladaq ki, Uluxanov 2019-cu il martın 30-unda bu vəzifəyə təyin olunub. Aradan keçən 4 ildən çox müddətdə Şəhmir Uluxanovun rütbəsi artırılmayıb.